günlərlə acsuz saxlayıblar. Dəfələrlə məni itin yerinə bağlayaraq mən acsuz qalmışam orada. Başına gəlməyən hadisə qalmayıb. Həyat yoldaşı və ailəsinin ona zülm etdiyini deyir. Hətta gənc qadın ikinci övladına hamilə olarkən məruz qaldığı zorakılıq nəticəsində övladını erkən dünyaya gətirib. Mənim hamilə olanda itin yerinə bağladı. Bağladı ki, sən qal burada, itin niyə yeməyi yoxdur, niyə suyu yoxdur? Mən də dedim ki, mən nə, uşağım xan, mən bacara bilmirəm, hansı bir işini eləyim, çatdıra bilmirəm. Başladı mənə apardı, itin yerinə bağladı, mən qaldım orada itin yerində. Mən acsız qalmışam orada, ona görə də bu uşağım bu nəticəyi verib, 8 aylıq olub, yarımcıq olub. Zərgələm Hüseynova 5 il əvvəl Gəncədən Kürdəmirə gəlin köçüb. Ancaq ailə həyatı başlandığı kimi xoşbəxt davam etməyib. İki övladı olsa da bir müddət əvvəl yola gedə bilmədiyi həyat yoldaşından ayrılıb. Ailəsinin dağılmasında həyat yoldaşını və qaynını günahkar hesab edir. Onun sözlərinə görə qaynı baldızına, yəni öz bacısına da qəddarlıq edib və bunlara dözə bilmədiyindən o özünə də qəsd edib. Neçə dəfə küsüb gəlirdi, bu qaynım deyirdi ki, çıx gedə evinizə. Bezdirirdi, axırı bezib, baldızım da ki, bir dənə baldızı var. Axırı o da getdi, özünü açdı, öldürdü. Zərgələm Hüseynovanın anası da kürəkəninin ona və qızına tez-tez zülm verdiyini deyir. Kürəkənin özü çox küldür, yekəxanadır. Dəfələrlə mən orada olanda dövdü, qızımın qaynı da mən də dövdü. Başıma təpik-təpik döv, vurubdu. Qadının övladı ilə birlikdə sığındığı Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmalə Ağazadə belə hallarda ən çox zərər çəkənin uşaqlar olduğunu deyir. Uşaqlardan imkan verməsinlər, sui-istifadə olunsun. Uşaqlar əgər hər iki valideynin problemi varsa, ilk öncə uşaqlar valideynlərindən qısa müddətdə də olsa məhdudlaşdırılsın, uzaqlaşdırılsın. Uşaqlara bu günləri diqqət, qayğı lazımdır.